Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vel aqibatu lil muttaqin. Vel cennetu lil muti'in. Vel naru lil asina vel mulhidin. Vessalatu vesselamu ala seyyidina seyyidil enbiya'i vel mursalin. Abil Qasimil Mustafa Muhammed ve ala alihi tahirin el ma'sumin el mukarramin siyama baqiyatillah fil aradin Allahumma accil farajahum ve ansur şi'atahum ve ahlik a'da'ahum min el evvelin vel ahirin amin rabbel alamin. Ötən cümələrdə dedim ki, şeytan partiyasında olan insanların əlamətlərindən biri də budur ki, insan məst olur, sərxoş olur. Lakin sərxoş biz fikirləşirik ki, içki içən insanlar sərxoş olurlar. Yalnız bu insanlardılar ki, məst olurlar. Amma belə deyil. Hədislər bizə bəyan edir. Amillər ki, səbəb olur insan məst ola, onlar neçə dənədir ki, onların biri şərabdir. Şərab insanı məst eləyir. Lakin şərabdan başqa əməllər də var ki, onlar da insanları məst eləyirlər. Və hətta onların sərxoşluğu şərabın sərxoşluğundan möhkəmdir. Bir insan şərab içir, 10 saat sərxoş olur, 15 saat sərxoş olur, məst olur. Amma bəzən insan 10 il riyasətdədir, riyasətin zamanının hamısında sərxoşdur. Bəzən insan elm sərxoşudur. Bəzən insan qəflət sərxoşudur. Şəhvət məstidir. Bunlar insanda həmişə var. O amillərdən ki var, biz onlardan neçəsini saymışıq? Yeddincisi buyurur, qəflətdir. Qəflət insanda məstlik yaradır, məst eləyir insanı. İnsan qafil yaşayır. Və bu qafillik və bu qəflət sərxoş eləyir insanı, heç nədən xəbəri olmur, bilmir. Bir də görür, zaman qutardı, bir də görür, ömr qutardı, ayılmadı. Amillər var ki, insanı ayıldır qəflətdən. İnsan başa düşür ki, mən qafiləm, bilmirəm. Pərvərdigar aləmin rəhmətinin içindiyəm mən, amma bilmirəm. Allahın ehsanının içindəyəm, amma ona günah elirəm, ondan uzağam. Əmirul müminin buyurur, sukrul qəflə vəl qurur, əbədu ifaqətən min sukrul xumur.
şərab içərsən, 5 saatdan, 10 saatdan sonra aylarsan. Həzrət buyurur, qəflət əgər qafillik səni məst eləsə, əbədu ifaqətən min sukril xumur. Xəmr və şərabın sərxoşluğundan çox qəflət insanı məst eləyir, sərxoş eləyir. İnsan bilmir ki, mən Allahın rəhmətinin içindəyəm. Amma Allahdan uzaq yaşayır. Amma Allaha cəsarət eləyir. Amma Allaha isyan eləyir, günah eləyir. Müxalifət eləyir, əmrindən çıxır. Sözə baxmır, tərs yanaşır Pərvərdigar-ı aləminə. Bu insan qafildir. Bilmir o, nə qədər buna inayət eləyir. Xəlifələrdən biri bir qulu var idi. Bu qulu çox istirdi, sevirdi öz qulun. Günlərin birində qul xəstələndi. Günbəgün bunun xəstəliyi şədidləndi. Xəlifə həkimlərə dedi, həkim gətirdi, dərman gətirdi, xeyri olmadı. Həkimlərin biri bununla danışdı, müayinə elədi, hiss elədi ki, deyəsən, bunun xəstəliyinin səbəbi ruhi cəhətdəndir. Bununla danışdı, xəlvət otaqda bunu danışdırdı, xəstəni, qulu danışdırdı. Dedi, nə hadisə olub ki, sən belə xəstələnibsən? Yavaş-yavaş bunu danışdırdı, ta inki qulun dili açıldı, dedi sirrin. Dedi, günlərin birində bu xəlifənin bir neçə dənə düşmanı var. Onlar məni qıcıqlandırdılar, pul verdilər. Mənə dedilər ki, sən xəlifənin yeməyinin içinə, şərabının içinə zəhər tök. Və mən də allandım. Onların vəd-vəidlərinə, onların pullarına, sözlərinə, mən də onun yeməyin zəhərlədim. Xəlifə yiyəndə başa düşdü. O yeməyi yemədi. Bildi ki, mən yeməyinə zəhər tökmüşəm. Mən gözləyirdim ki, bu mənlə necə rəftar eləyəcək? Nə cür mənlə əməl eləyəcək? Bu işin intiqamını alacaq. Amma gördüm o, hər gün mənə məhəbbətin çoxaltdı. Mənə ehsanın çoxaltdı. Mən xəcalət çəkdim. Mən peşman oldum. Bu xəcalət məni xəstələndirdi. Bu xəcalətin və bu xəstəliyin dərmanı yoxdur. Bu xəstəliyin ki, mən xəstələnmişəm, onun dərmanı yoxdur. Ta mən ölənə qədər hər vaxt onu görsəm,
xəcalət çəkirəm. Pərvərdigar-ı aləm bizə ehsan eləyir. Biz ona günah edirik. Bizdən günah gedir göyə, amma ondan ehsan gəlir yerə. Bizdən isyan gedir pərvərdigar-ı aləmə, amma ondan rəhmət gəlir, yağış kimin onun rəhməti yağır bizim başımıza. Biz ayılmırıq. Biz bilmirük, qəflətin içində yaşayırıq. Ayılsaq biz görərik ki, onun mərhəməti bizim günahımız. Bax, qəflət budur ki, insan gələcəyin görmür. Məşğuldur günaha, məşğuldur ləb, ləhv, məşğuldur haramlarla, bir də görür ömrü qutarıb. Və bu insanları fasid eləyir, əməlləri fasid eləyir. Əgər insan qəflətdən ayılmasa, əgər insan yuxudan durmasa, qəflət yuxusundan durmasa, insanda bir hallar yaranır, insanda onun bir ziyanları olur ki, o ziyanlar insanı bədbəxt eləyəcək. Biri odur ki, insanın əməllərin fasid eləyir. فَاِنَّ الْغَفْلَتَ تُفْسِدُ الْاَمَالِ Buyurur, hər qafil insanların əməlləri fasid olur. İkincisi budur ki, insanın ürəyi ölür. İnsanın qəlbinin nuraniyyəti gedir. Qəlb ölür. Nə ibadətə hali olmur, nə xidmətə hali olmur, nə səadətə çata bilmir. Mən qələbət əleyhil qəflə, ma təqəlbu. Həzrət buyurur, hər kəsin qəfləti çoxalsa, onun qəlbi ölür. Üçüncüsü budur ki, bəsirəti aradan gedir. Bəsirət nədir? Bəsirət odur ki, insan qiyaməti görür, cənnəti görür, cəhənnəmi görür, ümid bağlayır. Buna deyirlər bəsirət. Bir insan baxırsan, görürsən, ibadət eləyir. Bu ümidə ki, cənnətə gedəcək. Ümid var cənnətə. Bu bəsirətdir. Bir insan haramlardan çəkinir. Haram pullar çıxır qabağına, ondan göz örtür. Niyə? Cəhənnəmin qorxusundan. Yəni, cəhənnəmi görür. Öləndən sonra ki, cəhənnəm bugünkü haramın qabağını alır. Buna deyirlər bəsirət. Bəsirət budur, pərdənin arxasında oturanı deyəsən kimdir. O mənə lazımdır. Mənə bu lazımdır ki, haram ki çıxır qarşıya, o haramı eləmirsən, niyə görə? Çün cəhənnəmin otundan qorxursan. Cəhənnəmin otun bugün haram qabağa çıxanda görürsən. Ona deyirlər bəsirət. Buyurur, davamul qəflə yu'mil bəsirə. Əgər qəflət davam eləyirsə, onda bəsirət aradan gedir. Məhv olur bəsirət. İnsan qafil olur. Və insanı axırda həlakətə çəkir. Mən talət qəflətu. Hər kəsin qəfləti uzun olsa, tulani olsa, çox olsa, axırda o düşür həlakətə. Əmirul müminin əleyhissalam bir gecə gəldi məscidə.
səhər namazına az qalırdı, ibadətə məşğul oldu, namaz vaxtı oldu, cəmaat namazını qıldılar, ondan sonra baxdı cəmaata. Namazdan sonra üzün tutdu cəmaata, onlarla danışdı, buyurdu, and olsun Allaha. Bu, Əli əleyhissalamın kəlamıdır. Buyurdu, and olsun Allaha. Mən Peyğəmbərin kənarında, sahabələrin içərisində insanlar görmüşəm ki, gecəni səhərəcən bəzən, gecəni səhərəcən bir dənə səcdə eləyirdilər. Gecəni səhərəcən Allahın bərabərində qiyam eləyirdilər, ruku eləyirdilər, səcdə eləyirdilər və gecə belə keçirdi onlara. Bəzən onlar alnılarını qoyurdular yerə, ibadət eləyirdilər və bəzən onların Allaha ağlamaq səsləri o qədər ucalırdı ki, elə bil onlar cəhənnəmi gözləri ilə görürdülər. Əli əleyhissalam buyurur, hər vəxt Allahı onların yanında yad eləyirdin, Allahın adını çəkirdin, Allahın əzəmətindən danışırdın, ağac kimin necə möhkəm küləhlərin qabağında olan ağac necə tərpənər, titriyər? Əli əleyhissalam buyurur, o cür onlar titriyirdilər Allahın əzəmətinin bərabərində. Vallah, bu Əlinin kəlamıdır. Vallah, ləqəd ədrəktu əqvamən. Bir insanlar görmüşəm, yəbitunə li rəbbihim succədən və qiyamən. Gecəni səhərəcən səcdə eləyirdilər və qiyam eləyirdilər. Namaz qılırdılar, Allaha ibadət eləyirdilər. Yuxalifunə beynə cibahihim, səcdiyə düşürdülər. Kəənnə zəfirən nar fi azanihim, elə bil cəhənnəmin əhlinin səsi, fəryadı bunların qulağına gəlib çatırdı. İman buyurdu, yəqin buyurdu. Bu insan xiyanət elər, bu insan cinayət elər, bu insana məsuliyyət ver. O insan ki, cəhənnəmdə olan insanların fəryadı onun qulağına gəlir. Qulağında hiss eləyir onu. Allah bərabərində, küləyin bərabərində əsən ağaç kimin əsillər, bunlar xiyanət elərlər. Həzrət buyurur, mən bax, bunları görmüşəm. Kəənnəməl qovm batu qafilin. Deyir, Həzrət bunu dedi, Sümmə qamə fəmə rüiyə zahikən hətta qubizə. Eləy ki, Əli bu xütbəni yoxudu bizə. Deyir, bundan sonra biz Həzrəti ölənəcən güləndə görmədik. Bizim qarşıda hadisələrimiz var. Heç onları yada salmırıq. Heç onlara fikirləşmirik, heç onların barəsində oturmuruq özümüz üçün, fikirləşək, necə olacaq bizim aqibətimiz. Nə hazırlıq görək bu işə, nə iş görə bilərik biz bu iş üçün.
Bax, qəflət yəni bu. O insan ki, başa düşdü, o qəflətdən ayılıb. O ki, özün yaxşı aparır, o ki, özün təqvalı aparır, o ayılıb. İnsanı məst edən amillərdən biri də budur ki, insanın özü öz bədəninə fəxr eləyir, qudrətinə, qolunun qudrətinə fəxr eləyir. Elə bilir, bu qudrət həmişə qalacaq. Nə qədər bu hadisədə böyük qudrətli gənclər bir dənə gözə görsənməyən virusun nəticəsində getdi, yatdı torpağın altında. Biz bunları yaddan çıxardırıq. Ad qovmi, Qurandakı bizə nəql eləyirlər. Onlar idilər ki, onlar öz qollarının qudrətlərinə fəxr eləyirdilər. Qol qudrəti yaxşıdır. İnsan qudrətli ola, düşmən bərabərində qudrətli ola. Yaxşıdır, amma da Allahı yadından çıxartmıyor. Qolunun qudrətinə baxa, Allahın qudrətin yadından çıxarda, o müsibətdir. Tilkə adun cəhədu bi ayatı Rəbbihim. Quran buyurur, bu qovmi adı, bunlar Allahın ayələrindandılar. Qollarının qudrətinə sökəndilər. Və əsəv rüsulə və Allahın peyğəmbərlərin bunlar isyan elədilər. Allah peyğəmbər göndərib bunları hidayət eləyə. Bunlar öz qudrətlərinə məğrur oldular, qürur elədilər. Sökəndilər, güvərləndilər. Allahın peyğəmbərlərinin bərabərində bunlar dayandılar. Və peyğəmbərlərə başqa-başqa söhbətlər deyirdilər. Onlara deyirdilər, bunların ağlı yoxdur. Səfihdir bunlar. Qaləl mələ əlləzine kəfəru min qovmeh İnna lənəra kəfi səfahətin. Peyğəmbərə deyirdilər, Peyğəmbər səfihdir. Və inna lənəzunnukə minəl kazibin. Bunlar yalancıdırlar. Qollarının qudrətini görürdülər, Allahın Peyğəmbərini də qəbul eləmədilər. Fəəmmə ad fəstəkbəru fil ərz bi qeyril həq. Bunlar həq mövqeyində döyürdülər, istikbar elədilər, həqiqəti dandılar və qalu mən əşəddü minna quvvətən. Quran deyir bunları bizə, Fussilət surəsindədir. Və qalu mən əşəddü minna quvvətən, bizdən güclü kimdir? Öz gücünə, topuna, tüfəncinə və qalu mən əşəddü minna quvvətən, bizdən güclü kimdir? Əvələm yərəv ənnəllâhəlləzi xələqəhum huvə əşəddü minhum quvvətən. Bunlar anlamırlar ki, pərvərdikar aləm bunları yaradıb və onun gücü bunlardan çoxdur. Və kanu bi ayatina yəchədun. Allahın ayələrini danırlar bunlar. Buna deyirlər məst. Buna deyirlər qudrət məsti. Bunlar sərxoşdular. Bunlar cinayət elirlər. Bunlar neft üstə oturublar. Bunlar qızıl-gümüş üstə oturublar. Dünyaya xiyanət elirlər. Elə bilirlər, bu həmişə qalacaq.
Bu qudrət bunların qolunda həmişə olacaq. Yazırlar tarixə baxın. Deyirlər bir pəhlivan bir gün baxdı göyə. Bir güclü pəhlivan. Baxdı göyə. Dedi, ilahi, yer üzərində nə qədər qudrətli adam var idi, hamısının arxasını vırdım yerə. Hamısına mən qələbə çaldım. Eşitmişəm, sənin bir Cəbrəilin var, o çox qudrətlidir. Göndər, onunla güləşim. Göndər gəlsin, gör hara çatdı bəşər. Gör şeytan insanı necə allada bilər. İlahi eşitmişəm o Cəbrəili, Quranda tərif elirsən, zi quvvətin ində zil ərşi məkin. Cəbrəilin qudrətindən Allah danışır. Deyir, eşitmişəm Cəbrəilin çox qudrətlidir. Göndər mənim yanıma. Tarix deyir, dedi, getdi evə. Sabahları gördülər, bu gəlmədi. Getdilər, qapını döydülər, açmadı. Qapını sındırdılar, keçdilər içəri, gördülər, yuxudan durmayıb. Getdilər yaxına, gördülər, pəhlivan ölüb. Bir dənə kör və çolaq siçan onun ayaqlarını yiyir. Dünən Cəbrəili axtarırdı o. Dünən yer üzündə adam tapırdı, göyə baxırdı. Allaha deyirdi Cəbrəili göndər mənə, yıxım onu da. Allah bir dənə kör siçanı, bir qıçıda çolaq idi siçanı, göndərdi onun ayaqlarını yiyir. Buna deyirlər qəflət, buna deyirlər insan öz qudrətinə məst olmaq. Pərvərdigar-ı aləm hamımızın aqibətimizi xeyr eləsin inşallah. Pərvərdigara, biz əgər qəflətdə yaşayırıq, o amillər ki, səbəb olar biz yuxudan aylaq, qəflətdən aylaq. İlahi, bizi o amillərə hidayət elə, ölənlərimizə rəhmət elə, aqibətimizi xətmə bi xeyr elə, hacətlərimizi rəva elə. Pərvərdigara, bu əziz ayda ibadət eləyənlərin ibadətlərin qəbul elə. Oruç tutanlar, namaz qılanlar, ehsan eləyənlər hamısından qəbul elə. Allah dua eləyənlərin dualarını müstəcab elə. Şeytanı bizdən uzaq elə. Nəfsi əmmara şərrindən hifz elə. İmam-ı zamanımızın zuhurində təcil elə. Pərvərdigara, bizi İmam-ı zamanımızın əskərlərindən qərar ver bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat. Allahümma salli ala Muhammed və ali Muhammed.